Bakı Nəqliyyat Agentliyi tərəfindən aparılan araşdırmalarda şəhərin mərkəzində 10 minə yaxın yerüstü parkinq müəyyənləşib. Trend xəbər verir ki, bunu agentliyin idarə heyətinin sədri Vüsal Kərimli bu gün keçirdiyi mətbuat konfransında deyib. Bakı Nəqliyyat Agentliyinin rəhbərinin sözlərinə görə, hazırda 480 yerüstü parkinq rəsmiləşdirilib. Digər rəsmiləşdirmələr üçün Bakı Şəhər İcra Hakimiyyəti və Dövlət Yol Polisi İdarəsi ilə danışıqlar gedir. Qurum rəsmisi bildirib ki, hələlik parking qiymətləri müəyyənləşməyib. Bizim tərəfimizdən Nazirlər Kabinetinə təkliflər verilib. Bakının mərkəzindəki parkinglərlə şəhər kənarındakı parkinglərdə qiymətlər eyni olmayacaq. Eyni zamanda gecə saatlarında parkinglərin ödənişsiz olması nəzərdə tutulub. Gündüz saatlarında parkinglər 2 saatdan sonra ödənişli olacaq. Hələlik yeraltı parkinglərində təhvil təslimi davam edir. Təbii ki, qiymətlərə baxılacaq. Çünki əvvəlki qurumun müəyyən etdiyi qiymətləri saxlaya bilmərik. Bəziləri sosial şəbəkələrdə bildirir ki, parking qiymətləri bahalaşıb. Hələlik qiymətlər təsdiqlənməyib. Amma bir ay üçün avtomobilə 30 manatlıq ödəniş iqtisadi cəhətdən olduqca səmərəsizdir. Vüsal Kərimli bildirib ki, hazırda Bakıda yerüstü parklanmalardan yığılan pulların Bakı Nəqliyyat Agentliyinə heç bir aidiyyəti yoxdur. Həmin parklanmalardan yığılan pullar qeyri-qanunidir. Bundan bizim xəbərimiz yoxdur. Biz Nazirlər Kabineti parking qiymətləri təsdiqləyəndən sonra yeni qiymətlər tətbiq edərək parklanmaya nəzarət edəcəyik.